Rusiyada Sahara Respublikasının başçısı Aysin Nikolayev bir çox sahədə əcnəbi vətəndaşların bölgədə işləməsini qadağan edən fərman imzalayıb. Sənədə əsasən həmin sahələrə kənd və yol təsərrüfatı, balıqçılıq, ovçuluq, bitkiçilik, heyvandarlıq, geyim, mebel, qida və içki istehsalı, tikinti, ticarət, avtomobil təmiri, taksi, təhsil və səhiyyə daxil edilib. İşə götürənlərə uyğun olmayan işçiləri işdən çıxarmaq üçün 3 ay vaxt verilib.